Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Qəbədəirəsinə xoş gəldiniz. Bakıdan Füzuliyə yola salınan 117 sakinə mənzillərin açarları təqdim olunub. Oktyabrın 14-də Bakı şəhərinin Qara Dağ rayonundakı Qoqu Park 3 yaşayış kompleksindən yola salınan növbəti köç karvanı Füzuli şəhərinə çatıb. Qaçğınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat xidmətindən bildirilir ki, Yeni köçürülən ailələr mənzillərinin açarlarının təqdimat mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikasının prezidentinin Qaradağ iqtisadi rayonu daxili olan işğaldan azad edilmiş ərazilərdə Şuşa rayonu istisna olmaqla xüsusi nümayəndələrin və qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin nümayəndələri iştirak ediblər. Köçürülən ailələr Füzuli şəhərində yeni tikilən evlərdə məskunlaşacaqlar. Qeyd edək ki, bu mərhələdə Füzuli şəhərinə daha 28 ailə, 117 nəfər köçürülüb. Bununla da Füzuli şəhərində 258 ailə yeni 928 nəfərin daimi məskunlaşması təmin edildi. Azərbaycan prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq yenidən qurulan Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Report xəbər verir ki, oktyabrın 14-də növbəti köçkərvan Bakı şəhərinin Qara Dəniz rayonundakı Bu park 3 yaşayış kompleksindən yola salınıb. Bu mərhələdə şəhərinə daha 28 ailə 117 nəfər köçürülüb. Prezident Mücəffər Ali başqanın da İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusunun qazandığı zəfər nəticəsində məcburi köçkünlər 30 ildən sonra könüllü təhlükəsiz və ləyaqətlə dolma yurdlarına qaytarılmasını imkan yaradıb. Daha da gözəlləşən və abadlaşan Füzuli şəhərinin sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyev və Birinci Vitse Prezident Mehriban Əliyev torpaqlarımızı işğal edən azad edən şəhadatlı Azərbaycan ordusuna, qəhrəman əsgər və zabitlərimizə minnətdarlığını bildirirlər. Bu yolda canlarından keçən şəhidlərimizi böyük ehtiramla yad edirlər. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 258 ailə, 7928 nəfərin daimi məskunlaşması təmin edilib. Daha sonra Laçın şəhərinə növbəti köçkərvanı yola salınıb. Qara Dağ rayonunun Lökbatan qəsəbəsinə məcburiyyət köçkünləri üçün inşa edilmiş Qoqu Park 3 yaşayış kompleksinin qarşısında 25 ailə, 96 nəfər Laçın şəhərinə yola salınıb. Xatırladaq ki, bu günə qədər Laçın şəhərinə 247 ailə, 956 nəfər Zabuk kəndinə isə 21 ailə, 94 nəfər köçürülmüşdü. Bir digər xəbərimiz, Qərbi Azərbaycan icması Roma papasını Ermənistana tənqid göstərməyə çağırıb. Qərbi Azərbaycan icması Roma papasını Ermənistanın dağıtdığı Azərbaycan mədəni və dini irsini bərpa etməsi üçün bu dövlətə tənqid göstərməyə çağırıb. Bu barədə icmanın yaydığı bəyanatda bildirildi ki, Qeyd olunub ki, Roma papası Fransisk 2023-cü il oktyobrun 15-də birdiyi bəyanatında Azərbaycanın Qaradağ bölgəsindəki Xristian dini abidələrinin qorunmasına dair çağırış etmişdi. Bununla əlaqədar olaraq xatırlatmaq lazımdır ki, Azərbaycan dövlət Qarabağ bölgəsinin Ermənistanın işğalından azad edilməsindən sonra orada olan bütün ibadət yerlərini və digər abidələri dini məsuliyyətlərin aslı olmayaraq etibarlı mühafizə altına alıb və Ermənistan tərəfindən dağıdılmış olanların təmirinə başlanılıb. Bu mənada Roma papasının Qarabağda hazırda heç bir təhlükə olmayan Xristian dini abidələri ilə bağlı çağırış etməsi üçün heç bir əsası yoxdur. Əksinə Roma papasının Ermənistanın vaxtilə işğal etdiyi Azərbaycan ərazilərində 65 məscidi eləcə də Ermənistan arasında 200-dən artıq məscidi və çoxsaylı digər mədəni və dini abidələrin dağıdılmasına münasibət bildirməsinə böyük ehtiyacı var. Bu müstəvidə Qərbi Azərbaycan icması Ermənistandan qovulmuş azərbaycanlıların Ermənistan ərazisindəki Azərbaycan dini ibadət yerlərini və yaxınlarının qəbrlərini ziyarət etməsinə yardım etmək haşisi ilə Roma papasına 2023-cü ilin iyulun 12-sində etdiyi və cavabsız qalmış müraciət də bir daha yada salınır. Qərb Azərbaycan icması, dinlər arası dialoqun müdafiəçisi kimi Roma papasına bir daha müraciət edərək, onu Ermənistanın dağıtdığı Azərbaycan mədəni və dini irsini bədbə etməsi üçün bu dövlətə təziq göstərməyə çağırır. Deyə bəyanatda vurğulanır. Bildigə xəbərimiz Azərbaycan vətəndaşları İsraildən təxliyə olunacaq. Hazırda Azərbaycan vətəndaşlarının İsraildən təxliyə olunması planlaşdırılmır. Bunu Trend Azərbaycanın Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə deyir. Təhlil ilə bağlı kütləvi müraciətlər yoxdur. İstəyənlər müttəmimad reislərlə gəlinlər deyə vurğulayıb. Xatırladaq ki, oktyabrın 7-sində səhər saatlarında İsrail ərazisi Qəzzaz oğlağında raket atəşinə tutulub. Son məlumata görə 1300 nəfər ölüb. 3300 nəfər yaralanıb. İsrail ordusu müharibə hazırlığı vəziyyəti elan edib və cavab olaraq Dəmir Qılınclar əməliyyatına başladığını açıqlayıb. Sonuncu xəbəriniz Ermənistan və hava dərələri bundan belə Azərbaycanə qarşı addım atarkən 2 dəfə düşünməlidir. Azərbaycan prezidenti Ali Baş Komandan İlham Əliyevin oktyabrın 5-də Xankəndidə Pocəmənd və əskəranda bayrağımızın qaldırılması regional təhlükəsizliyin təmin olunmasında mühüm addım idi. Bunu reportajda açıqlamasında politoloq professor Əli Müstafa İbrahimov deyib. O bildirib ki, dünənki hadisə Azərbaycan tarixində ən mühüm məqamlardan biridir. Artıq ərazi bütövlüyümüz tam təmin olunub. Bu günlərdə bütün Azərbaycan xalqı bütün sevincini, qürurunu yaşayır. Xüsusilə ona diqqət çəkmək istəyirəm ki, prezident İlham Əliyev 20 il əvvəl 2003-cü il 15-də Hakimiyyətə gələndə işğal altındakı torpaqlarımızın azad olunması barədə xalqımıza söz vermişdi. O bədini yerinə yetirərək sözünə sadiq lider kimi artıq dünya tarixinə düşüb. Politoloq söyləyir ki, dövlət başçısının dünənki tılışları beynəlxalq ictimaiyyətdə və Ermənistana mühüm mesaj idi. Əvvəla hər kəs bu ismardıcılıqdan dərs çıxarmalıdır. Həmo başa düşməlidir ki, İlham Əliyev sözünün üstündə duran liderdir. Odur ki, Ermənistan və onun havadarları bundan sonra Azərbaycana qarşı atdığım atarkən iki dəfə düşünməlidirlər. Həmçinin xalqımızla bir daha əmin oldu ki, prezidentimizin verdiyi bütün vədlər yerinə yetirilir. Ona görə də xalq prezidentin ətrafında sıx birləşib və qərarlarını bir mənalı dəstəkləyir. Professorun fikilincə regional sabitliyin təmin olunması üçün artıq ən çətin mərhələ geridə qalıb. Rəsmi Bakı bu öz gücünə edib. Biz ayrı-ayrı zamanlarda həm də müxtəlif beynəlxalq təşkilatların işini görmüşük. Azərbaycan adlı-dət attı adımlarla regiona sülh, əməkdaşlıq mühiti gətirir. Doğrudur, regional təhlükəsizliyin tam təmin olması üçün başqa məsələlərin də həllinə ehtiyacı var. Bəzi məqamlar bizdən asılı deyil. Məsələn, Gürcüstanla Rusiya arasındakı problemlər əslində bu və ya digər formada regional təhlükəsizliyə təhdiddir. Amma Azərbaycan nəinki regional, həm də beynəlxalq siyasət aktoru kimi professlərə yön verir. Bundan sonra Ermənistanın ritorikasında daha diqqətli olmalıdır. Retrospektiv müddədən riyakarlıqdan uzaq qalmalıdır. Xarici dövlətlərin təsiri altına düşmək, onlardan silah almaq Ermənistanın və regionun gələcəyi üçün yaxşı nəsamət etmir.